Salam əziz şagirdlər, bu gün sizinlə 2-ci sinif riyaziyyat iş dəftərindən 2-ci hissədən səhifə 20 və 21-in izahını verəcəm. Vurma və bölmə. 4-ə və 5-ə vurma. Təsvirlə 1. Tapşırıq nömrə 1. Təsvirlərə uyğun olaraq sətirlərin sayı ilə və hər sətirdəki dairələrin sayını yaz. Dairələrin ümumi sayını təkrar toplamaq sonra isə vurma əməri ilə tap. Baxaq. Sətirlərin sayını müəyyən eləyək. 1, 2, 3, 4. Sütunlar, yəni hər sətirdəki dairə 1, 2, 3, 4, 5. Aha. Daha sonra biz neyniyək? Neçə sətirdir? 4 sətir. Hər sətirdə 5 dənə. Deməli, biz 5-i 4 dəfə toplayacaq. 5, üstə gəl 5, üstə gəl 5, üstə gəl 5. Bərabərdir. 5-in üstə 5, 10. 10 üstə 5, 15. 15-in üstə 5, 20. İndi isə vurmasını yazaq. Neçə sətirdir? 4 sətir. 4 vurulsun. Hər sətirdə 5 dənə. 4 vur 5. 4 dəfə 5-im 20. Dairələrin ümumi sayı 20. İkinciyə baxaq. B bəndinə. Sətirlərin sayı. 1, 2, 3, 4 dənə. Hər sətirdə 1, 2, 3, 4, 5, 6, 7, 8. Yəni 1, 2, 3, 4, 5, 6, 7, 8 dənə. İndi toplama yazaq. Neçə sətirdə 4 dənə. Deməli 4 dəfə toplanacaq. Hansı ədəd 8? 8 üstə gəl 8, üstə gəl 8, üstə gəl 8. Bərabər 8-in üstə 8, 16. 16-ın üstə 8, 24. 24-ün üstə 8, 32. İndi isə vurmasını yazaq. Neçə sətir idi? 4 sətir. Hər sətirdə 8 dənə. 4 vur 8 bərabərdir 32. Ümumi dairələrin sayı 32 olacaq. İndi baxaq növbət tapşırıq. Tapşırıq nömrə 2. Vurma əməlinə aid misallar yaz və cədvəli tamamla. Yenə vurul, vurul, hasil. Bizə vurğular verilib, biz hasili tapacağıq. 4 vuraq 4. Bərabərdir 16. 4 vur 3. Bərabərdir 12. 4 vur 6. Bərabərdir 24. 4 dəfə 2. Bərabərdir 8. 4 dəfə 2-də 8. Bu qayda ilə biz hasili tapdıq. Tapşırığa baxaq. Nömrə 3. Vurma əməlindən istifadə etməklə suallara cavab yaz. Baxaq görək hansı suallar verir bizə. 4 rəfin hər birində 6 kitab var. Rəflərdə cəmi neçə kitab var? Neçə rəfdir? 4 dənə. Hər rəfdə neçə kitab var? 6 kitab. 4 vur 6. Bərabər. 4 dəfə 6, 24. İkinciyə baxaq. Hər birinin qiyməti 4 manat olan 5 albomu almaq üçün neçə manat ödəmək lazımdır? Deməli, neçə albomdur? 5 dənə. Qiyməti neçədir? 4 manat. Bərabər. 5 dəfə 4-üm, 20. Hər birində 8 şokolad olan 4 qutuda cəmi neçə şokolad var? Deməli, neçə qutudur? 4 dənə. Sayırıq əvvəlcə sayını. Hərəsində neçə dənədir? 8 dənə. 4 dəfə 8-in bərabərdir 32. Deməli, 32 şokolad var. Növbəti hissiyə baxaq. Təsvirlərə uyğun olaraq sətirlərin sayını və hər sətirdə dairələrin sayını müəyyən et. Dairələrin ümumi sayını təkrar toplama. Sonra isə vurma əməli ilə yaz. Yenə bayaqki misalımız kimidir? Baxaq. Neçə sətir var? 1, 2, 3, 4, 5. Hər sətirdə 3 dənə. Deməli, bu nə deməkdir? Sətirlərin sayı qədər, sətirlərin sayı 5-dir və hər sətirdə 3. 3-ün 5 dəfə toplanmaz. 3, üstə gəl 3, üstə gəl 3, üstə gəl 3, üstə gəl 3. Bərabərdir. 3-ün üstə 3, 6, 6-ün üstə 3, 9, 9-ün üstə 3, 12, 12-ün üstə 3, 15. İndi isə vurmasın. Neçə sətirdir? 5 dənə. Hər sətirdə 3 dənə. 5 vur 3.
bərabərdir 15. Dairələrin ümumi sayı 15 olacaq. Növbətiyə baxaq. Sətirlərin sayı 1, 2, 3, 4, 5 dənə. Hər sətirdə 1, 2, 3, 4, 5 dənə. Deməli, 5-in 5 dəfə toplanması. 5 üstə gəl 5, üstə gəl 5, üstə gəl 5. 5-in üstə 5, 10. 10 üstə 5, 15. 15-in üstə 5, 20. 20 üstə 5, 25. İndi isə vurmasını yazdıq. Təbii ki, 5 vur 5. 5 dəfə 5-in 25. Dairələrin ümumi sayı 25. Tapşırıq nömrə 5. Rənglənmiş hissələrin sayını vurma əməli ilə tap. Baxaq birinci bu paladı rəng. Baxaq görək neçə dənə sətir, neçə dənə sütundur. 1, 2, 3, 4 sətir. 1, 2, 3, 4. 4 sütun. 4 vur, 4. Bərabər 16. İndi bura yazıq. 4 vur, 4. Bərabər də 16. İkinci yaşıla baxaq. Bir sətirdir, hər 4 dənə. Bir neçə sətir? Bir sətir. 1 vur 4. Bərabərdir 4. 1 vur 4. Bərabərdir 4. İndi qırmızı deyil, narıncı hissədir. Narıncı hissə 1, 2, 3. 1, 2, 3. 4-dür hərəsində 3 dənə. Yəqin ki, 4 sətirdir. Vurulsun 3. Bərabərdir 12. 4 vur 3. Bərabərdir 12. Sonra, indi baxaq qırmızı hissiyə. 1, 2, 3, 4, 5 sətirdir. Hər sətirdə 4 dənə. 5 dəfə 4-üm 20. Buradadır 5 vur 4. Bərabərdir 20. Sarı hissiyə bax. 1, 2, 3, 4 sətirdir. 4 vurulsun. Hər sətirdə 3 dənə. Yenə. Bərabərdir 12. Göy hissiyə bax. 1, 2, 3, 4. 4 sətirdir. 1, 2, 3, 4, 5, 6. Bərabər 24. Bunları burada yazaq. Yəni, sarı neçə idi? 4 vur 3. Yenə bərabərdir. 12, göy, 4 vur 6, bərabərdir 24. Hansı qaldı? Bənövşəyə 2 sətirdir, hərəsində 3 dənə. Bu 2 vur 3, bərabərdir 6. 2 vur 3, bərabərdir 6. Sonra, hansı qaldı? Mavi, 1, 2 sətirdir, vurulsun. Hərəsində yəqin ki, 3 dənə. Yaxşı görünmür burada. Bərabərdir 6. Vur 3, bərabərdir 6. Bitdi mi? İndi rənglərimiz bitdi. Bununla da tapşırığımız da bitdi. Baxaq. Növbətçisiyə baxaq. Tapşırıq nömrə 6. Hesabla və müqayisə et. Yazaq. 5 vurulsun. Siz oradan altından yazarsınız. 5 vur 5. 18 üstə gəl 1. 5 dəfə 5-im 25. Baxaq. 18-in üstünə 1, 19. 25 böyükdür 19-dan. Sonra 4 vur 6. 16 üstə gəl 7, üstə gəl 4. 4 dəfə 6-im 24. 16-nın üstünə 7, 23. 23-ün üstünə də 4, 27. 24 kiçikdir, 27. 7 vur 4. 30 çıx. 5 çıx, 3. Birinci mötərizənin için 5-dən 3, 2. 30-dan da 2, 28. 7 dəfə 4-üm 28. 28 bərabərdə 28. Biri qaldı. 4 vur. 10.
9 vur 5. 4 dəfə 10-um 40. 9 dəfə 5-im 45. 40 kiçikdir 45. Tapşırıq nömrə 7-yə baxaq. Şirniyyatçı bir torta 8 yumurta işlədir. O, 5 tort bişirmək üçün neçə yumurta istifadə edəcək? Bir torta nə qədər yedir? 8 və 5 tort. Neçə tortdur? 5 dənə. Bir torta nə qədər yedir? 8 tort. 8 yumurta. O da 5 dəfə 8-in bərabərdir. 40. Deməli, 40 yumurta işlənəcək. Cavab bura yazarsınız 40. Tapşırıq nömrə 8. Dərzi 7 köynəyin hər birinə 5 düymə tikdi. Qutuda 2 düymə artıq qaldı. Əvvəl qutuda neçə düymə var idi? Deməli, neçə dənə köynəkdir? 7 dənə. Bura qeyd edeyim, nömrə 8-im. Aha. Deməli, dərzi neçə köynəkdir? 7 köynək. Hərəsində neçə düymə tikdi? 5 dənə. Vur 5. 7 dəfə 5 deməkdir. Sonra 2 düymədə artıq qaldı, onda gələk üzərinə. Bərabərdir. 7 dəfə 5-im 35. 35-in üzərində 2, bərabərdir 37. Deməli, neçə düymə var imiş? 37 düymə var imiş. Tapşırıqlarımız bununla da bitdi. Sağ olun. Gələn izahlarda görüşənə dək.